Passive voice, meçhul növ. İngiliz dilində feilin iki növü var. Active voice, yəni məlum növ və passive voice, yəni meçhul növ. İndiyə qədər keçdiyimiz həmin 12 zaman, hansı ki past, present, future, yəni keçmiş, indiki, gələcək, hərəsi öz növbəsində bölünürdü, davam edici, sadə, bitmişlər. Bax, onların hamısı, yəni bizim keçdiyimiz o 12 zaman forması, hamısı məlum növdə idi. Bugün keçəcəyimiz isə məçhul növdür, hansı ki məçhul növündə öz konstruksiyası var, öz strukturası var, ona görə də əzbər öyrənmək lazımdır. Konstruksiyaları keçməmişdən əvvəl məlum növlü cümləni məçhul növə necə çevirmək olar, onu izah eləmək istəyirəm. Məlum növlü cümləni məçhul növə çevirərkən məlum növdə olan cümlənin tamamlığını məçhul növün mübtədası yerinə gətiririk və feildə zamana uyğun dəyişikliklər aparırıq. Bu nə deməkdir? Cümlə üzərində daha dəqiq izah eləyək. Məsələn, yazmışıq, I write a letter every day. Mən hər gün məktub yazıram. Bu, adi, sadə, present simple-da olan bir cümlədir. Yəni, indiki sadə zamanda olan bir cümlədir. Ümumiyyətlə, bizə cümlə veriləndə, istər testlərdə, istər tapşırıqlarda, həmin cümlənin məlumda, yoxsa məçhulda olduğunu, həmin cümlənin xəbərinə baxaraq biləcəm. Məsələn, mənə verilən cümlə budur və mən də həmin dərhal xəbərinə baxıram, write. Və bilirəm ki, bu hansı zamandadır? Present simple-dadır və hansı növdədir? Məlum növdədir. Bizə məlum növdə bir cümlə verilir və biz onun məçhul növə çevirməliyik. Bayaq dediyimiz kimi, məlum növdə olan cümlənin tamamlığını. Ümumiyyətlə, tamamlıq nədir və biz onu cümlədə harda axtaracaq? Tamamlıq yəqin ki, Azərbaycan dilində bilirsiniz, kimə, kimin, nəyi, nəyə suallarına cavab verir və ingilis dilində biz tamamlığı axtaracaq xəbərdən sonra. Diqqətlə baxın, cümlə həmişə, yəni nəqli cümlələr nə ilə başlayacaq? Mübtəda ilə, sonra xəbər gələcək. Bax, xəbərdən sonra biz tamamlığı axtaracaq. Təbii ki, tamamlıq kimə, kimin, nəyi, nəyə suala cavab verməlidir. Çünki xəbərdən sonra yer zərfi də gələ bilər və yaxud da zaman zərfi də gələ bilər, fərqi yoxdur. Amma əsas odur ki, kimə, kimin, nəyi, nəyə suala cavab verirsə, deməli, bu tamamlıqdır. Məsələn, burada var ki, mən hər gün məktub yazıram. Yəni, məktubu yazıram. Nəyi yazıram? Məktubu yazıram. Bax, tamamlıq budur. Sizə də cümlə veriləndə və onun tamamlığı lazım olanda dərhal xəbərdən sonraya baxırıq. Yəni, hər hansı bir cümlənin sonundakı sözə deyil də xəbərdən sonra gələn sözə baxırıq və əgər o tamamlıqdırsa, onu götürürük. Tamamlığı gətiririk məhçul növlü cümlənin mübtədası yerinə. Baxın, ikinci cümləmiz məhçul növdədir və onun mübtədası yerinə gətirdim. Bu, birinci mərhələdir. İkinci mərhələmiz nədir? Feilə baxırıq və feildə zamana uyğun dəyişiklik aparırıq. Bu nə deməkdir? Məsələn, zamana baxacam, write present simple-dadır, yəni indiki sadə zamandadır. Deməli ki, bunun məhçul növün quruluşunu dərhal yadıma salacam ki, quruluşu nədir? İndi birazdan quruluşlarını mən izah eləyəcəm. Quruluşlar olacaq am, is, are, üstə gəlsin participle to. Yəni, məhçul növün quruluşunu qoyuram, is written. Niyə am, is, are-dan sırf is-i seçdim? Çünki letter burada təkdə olduğuna görə. Yəni, letter təkdə olduğuna görə xəbər də ona uyğun təkdə olacaq. Üçüncü mərhələmiz nə edirik? Məlum növdə olan cümlənin mübtədasını, yəni bu mübtədadır və mübtədanı bu tamamlıq yerinə gətiririk, amma mütləq və mütləq by olmaq şərti ilə. By nə deməkdir? By tərəfindən deməkdir və məsələn, diqqət yetirdisə, burada I adlı xaldadır və by ilə olduqda artıq o obyekt halında olacaq, yəni by I deyil, by me olacaq. Yəqin ki, bunu da belə desək, əvəzi mövzusundan bilirsiniz ki, söz önləri ilə adlı hal deyil də obyekt hal işlənir və everyday-də olduğu kimi qalır. Bir də təkrarlayırıq, neynədik? Tamamlığı gətirdik mübtəda yerinə, feilə baxdıq və feilə uyğun həmin feilin, yəni öz zamanının məhçul növünü qoyduq. Əgər mübtəda gəlibsə, mübtədanı burada by-dan işlətdik və digər sözlər də olduğu kimi qaldı. Əgər cümlədə iki tamamlıq varsa, o zaman hər ikisi də məhçul növdə işlənə bilər. Məhçul növün mübtədası yerinə keçə bilər. Misal üçün, belə bir cümləyə baxaq. The man showed me the way to the station. Adam mənə stansiyaya gedən yolu göstərdi.
Diqqətlə baxın, cümləmiz nə ilə başladı? Yenə mübtəda ilə, zəmən, showed, göstərdi, xəbər. Və xəbərdən sonra baxın, iki tamamlığımız var. Bir var me, mənə, kimə mənə göstərdi. Bir də var the way to the station. Stansiya gedən yolu. Nəyi? Stansiya gedən yolu. Demək ki, bu cümlədə iki dənə tamamlıq var. Və hər ikisi də mübtəda yerinə keçə bilər. Məsələn, birinci cümləyə baxın. I was shown the way to the station by the man. Mənə adam tərəfindən stansiyaya gedən yol göstərildi. Baxın, me keçdi burada, oldu I. Niyə? Yenə deyirəm, əvəzi mövzusundan yəqin ki, bilərsiniz. Me obyekt haldı, I isə adlıq haldı. Və biz demişdik ki, me, yəni obyekt halda olan əvəziliklər heç vaxt cümlənin əvvəlində işlənə bilməz. O dərhal çevrilməlidir adlıq hala. Ona görə də me-ni çevirəndə burada etdik I. Yəni artıq me olaraq qala bilməz. İkinci neynədik? İkinci xəbərə baxdıq. Showed hansı zamanda? Past simple. Və elə past simple-ında öz məhçul növünün quruluşunu qoyduq. Yenə deyirəm, quruluşları birazdan deyəcəm. Quruluşunu qoyduq. O necə düzəlir? Was verb sugensin participle to ilə düzəlir. Sonra digər tamamlığımızı saxladıq. Bu digər tamamlıqdır. Və bayaq da dediyimiz kimi, əgər cümlənin mübtədasını bu tərəfə gətiririksə, onda mübtəd nə ilə işlənməlidir? By. By zəməni də qoyduq. Və yaxud da ki, ikinci tamamlıq keçə bilər mübtəda yerinə. The way to the station. Yəni, bu cümləmizdəki ikinci tamamlıq gəldi, keçdi mübtəda yerinə. Sonra yenə xəbərə baxdıq və ona uyğun konstruksiyanı qoyduq. Sonra to me, yəni tərcümə deyir ki, mənə göstərildi yol, onun görə to me. Və yenə də mübtədanı işlətdik burada by ilə. Yəni, by, the, mən olacaq. İndi uşaqlardan ən çox verilən sual budur ki, bəs biz hansını götürək? Məsələn, tutaq ki, bir variant I keçirib qabağa, bir variant the way to the station keçirib qabağa. Biz onda nəyə baxmalıyıq? Gəlin testlərdə elə ona oxşayan bir şey, yəni eyni cümlə, sadəcə cüzi bir fərqlə yazacağım. Diqqətlə baxın bu iki cümləyə, yəni özündən əvvəlki cümləyə və indi yazdığım cümləyə. Hər ikisi də, yəni bir bu cümləyə baxın, bir də bu cümləyə baxın. Hər ikisi də bir-birinə çox oxşuyur, düzdürmü? Yəni bu cümlədə də mübtəda nədir? The way to the station-dır. Yəni xəbər nədir? Was shown-dır, düzdürmü? Yəni bura qədər düzdür. Baxın, səhvlik burdadır. Burada by midir, amma burada nədir? To midir. Burada by the man-dir, burada isə nədir? To the man-dir. İndi diqqətlə baxırıq nəyə? Adətən uşaqlar birinci mübtədaya baxır, sonra xəbərə baxır və görür ki, əgər bəli düzdürsə, bu testi götürür. Amma biraz diqqətli olsaq, yəni cümləni axıra qədər oxusaq, görərik ki, bu cümlənin tərcüməsi belədir. Stansiyaya gedən yol göstərildi mənim tərəfimdən. By nə demək idi tərəfindən, düzdürmü? Mənim tərəfimdən adama. Amma halbuki məlum növrü cümləmizə baxaq. Məlum növrü cümləmiz hansıdır? Bax, budur. Məlum növrü cümləmizdə xəbərimiz, daha doğrusu mübtədamız hansıdır? Zəməndir. Düzdürmü? Yəni, adam göstərib mənə yolu. Mən göstərməmişəm. Ona görə də mənim tərəfimdən deyil, adam tərəfindən olmalıdır. Yəni, adam tərəfindən göstərilib. Ona görə cümləni oxuyanda, məsələn, tutaq ki, sizə bu cümləni də verəcəklər variantda, tutaq ki, bu cümləni də verəcəklər. Baxacaq ki, məsələn, the way to the station, yəni ikinci tamamlıq önə keçən cümlədə cümlənin axırı sonu düzgün gəlmir. Ona görə də bunu deyil də, tutaq ki, bu tamamlıq qabağa keçən deyil də, bu tamamlıq qabağa keçən olan cümləni götürəcəm. Bax, yəni, bunlara diqqət yetirmək lazımdır. Əgər məlum növrü cümlənin mübtədası məhçul növün tamamlığı yerinə gəlirsə, mütləq by sözünü ilə işlədilməlidir. Bayaq bunu qeyd elədik, bir də qeyd eləyək daha ətraflı. Bəzən məlum növün mübtədası işlədilməyə bilər, amma əgər işlədilibsə, mütləq by sözünü ilə işlədilməlidir. Bu nə deməkdir? Bizə yenə də testlərdə məlum növlü bir cümlə verəcəklər. Məsələn, a policeman arrested the thief. Polis arrest həbs etməkdir. Polis oğrunu həbs etdi. Thief də oğru deməkdir. Adi, məlum növdə olan cümlədir.
Yenə deyirəm, bunun məlum növdə olduğunu hardan bildim? Arrested sözünə görə. Yəni, arrested past simple-dır. Xəbərə baxaraq bildim ki, bu məlum növdədir. Ona görə də bilirəm ki, bu məlum növdə olan bir cümlədir. Və artıq indi bunu məhçul növə çevirməliyəm. Və necə eləyirəm? Yenə də the thief nədir? Tamamlıqdır, düzdürmü? Biz demişik, tamamlığı hard axtarmaq lazımdır. Xəbərdən sonra axtarmaq lazımdır. Xəbər, yenə tamamlığı gətirdim mübtəda yerinə. İkinci nəyə baxdım? Xəbərə baxdım. Arrested. Bildim ki, past simple-dır. Past simple-ın da konstruksiyasını qoydum. Bu formada da verə bilərəm. Və yaxud da yenə də the thief-i gətirirəm mübtəda yerinə. Xəbəri gətirirəm. Və yaxud da ki, məlum növdə olan cümlənin mübtədasını burada gətirə bilərəm. Yəni, bir var deyirəm ki, tutaq ki, the thief was arrested, oğru həbs olundu. Bir də var deyirəm ki, oğru polis tərəfindən həbs olundu. Yəni, fərqi yoxdur, yenə deyirəm, buraxa da bilərəm və yaxud da mübtədanı burada gətirə bilərəm. Amma mütləq yenə də vurğulayıram, nə olmalıdır? By olmaq şərti ilə. Niyə? Çünki bizə testlərdə tutaq ki, belə bir şey verəcəklər. Eyni cümləni olduğu kimi yazıram. Sadəcə cüzi bir fərqlə. Məsələn, belə bir cümlə yazdım. Hansı ki, çox oxşuyur, düzdürmü? Sadəcə cüzi bir fərqlə. O da nədir? Birinci cümləmizdə by var, amma bu cümləmizdə by yoxdur. Burada da baxın, tamamlıq gəlib yerinə, konstruksiya, yəni fail düz qoyulub, amma bir dənə səhvimiz var, nədir? Burada by işlədilməyib. Bu cümləni tərcümə edən zaten o səhvi görəcək. Burada belə tərcümə olunur, oğru həbs olundu polis. Yəni polis tərəfindən, yəni bu by sözünü işlədilməlidir. Ona görə siz də testləri eləyəndə, variantlarda bir belə bir variant veriləcək, tutaq ki, bir də belə bir variant veriləcək. Məsələn, görəcək ki, burada mübtəda buraxılıb, buraxıla bilər. Bəli, bunu düzgün götürürük. Burada isə görürük, mübtəda buraxılmayıb, amma by-la işlədilməyib. Ona görə də bu cümləni səhv kimi götürürük. Mütləq by-a fikir vermək lazımdır. İndi gəlirik əsas məsələyə, yəni məhçul növün quruluşuna. Necə zamanları keçəndə, 12 zaman keçəndə də hərəsinin öz quruluşunu dedik ki, məsələn, biri ing ilə düzəlir, biri to atılır, s qəbul edir. Bax, məhçul növdə də hər zamanın öz quruluşu olacaq və mütləq bu quruluşları əzbər öyrənmək lazımdır. Çünki testdə bizə variantlarda düşəndə biz artıq varianta baxan kimi bilməliyik ki, bu məlumdadır, məhçulda və hansı zamandadır. Birinci başlayırıq present simple-dan. Present simple passive voice, yəni indiki sadə zamanın məhçul növü. Necə düzələcək? Am, is, are və participle to. Participle to nədir? Yenə dedik. Participle to qaydasız feillərdə üçüncü tərəf, məsələn break, broke, broken, həmin o broken tərəf, qaydalı feillərdə isə add artıraraq. Misal üçün, belə bir cümləyə baxırıq. They make a lot of cameras every year. Onlar hər il çoxlu kamera istehsal edirlər. Yenə də bu cümlənin məlum növdə olduğunu hardan biləcəm? Xəbərinə baxaraq. Make. Adi, sadə, present simple-dır. İndi bunu məhçul növə necə çevirəcəm? Yəni, indiki zamandır. Yenə də a lot of cameras, gördünüz ki, yəni tamamlıq, gəldi mübtəda yerinə və diqqətlə quruluşa baxın, nə qoyduq? Are made. Yəni, baxın, bu quruluşda olduğu kimi are, üstə gəlsin participle to. Making də, bizə verilən xəbər making də, üçüncü tərəfi nədir? Made-dir, düzdürmü? Make, made, made. Onun görə də are, üstə gəlsin participle to. Yəni, making də participle to-su made-dir. Ona görə də bu quruluşda verdik. Yenə z-yi gətirdik və by them formasında oldu. Və bu cümlə belə tərcüm olacaq. Hər yer çoxlu kameralar onlar tərəfindən istehsal edilir. Sualda isə R keçir mübtədadan qabağa, inkarda isə R-dan sonra not işlədilir. Əslində, məhçul növün quruluşunu öyrənmək daha rahatdır. Niyə? Çünki bir-birlərinə çox oxşuyurlar. Məsələn, past simple passive voice, yəni keçmiş sadənin məhçul növü. Burada da ümumiyyətlə, bütün məhçul növlərdə participle to olacaq. Yəni, hamısında var bu. Sadəcə, əvvəli fərqlidir. Past simple-da isə olacaq was were üstə gəlsin participle to. Məsələn, cümləmizə baxaq. The child threw the stones at birds. Uşaq quşlara daş atdı. Threw
Bilirik ki, sıra feylinin keçmişidir. Və məhçul növdə necə olacaq? Were thrown. Yenə də baxım, stones, yəni daşlar, tamamlıq gələcək məhçul növü mübtədası yerinə və zamana uyğun olaraq, yəni past simple-ında elə past simple quruluşunu qoyacağım. Quruluşumuz necə idi? Was, were, üstəgənsin, participle to. Through feyli də atmaqdır. Throw, through, thrown. Üçüncü tərəfi thrown olduğuna görə were-dən sonra thrown qoyduq. Sualda da yenə də was, were keçəcək qabağa. İnkarda isə was-da were-dən sonra not işlədiləcək. Future simple passive voice, yəni gələcək sadə zamanlı məhçul növü necə düzəlir? Shall be və yaxud da ki will be, üstə gəlsin participle to. Görürsünüz mü? Burada da participle to var. Ümumiyyətlə, hamısında participle to olacaq. Və mütləq bu future simple xüsusi vurğulamaq istəyirəm. Niyə? Çünki gələcək zamanda be var. Mütləq bu be işlədilməlidir. Çünki be fiilin gələcəyi zaten shall be, will be-dir. Yəni çox vaxt çaşdırmaq üçün testlərdə bu be-ni buraxacaqlar. Ümumiyyətlə, konstruksiyaları əzbər öyrənən şagird zaten o testi düzgün edəcək. Misal üçün birinci cümləni deyirik. They will change the decisions tomorrow. Onlar qərarı sabah dəyişəcəklər. Baxın, will change. Hansı zamandır? Future simple, düzdür mü? Məhçul növü necə oldu? Will be changed. Yəni, will be üstə gəlsin participle to. Change də qaydalı fail olduğuna görə ona nə artırdıq? ED artırdıq. Yenə də decision tamamlıq gəldi burada mübtəda yerinə və tərcüməsi belə olacaq. Qərar sabah onlar tərəfindən dəyişdiriləcək. Sualda yenə will keçdi qabağa. İnkarda da will-dan sonra not işlədildi. Keçirik present continuous passive voice. Yəni indiki indiki davam edici məhçul növ. İndiki davam edicinin məhçul növü necə olacaq? Bu da sadəyə oxşuyur. Sadəcə bir dənə cüzi fərqlə am, is, are olacaq. Amma present simple-dan fərqli olaraq burada artıq being olacaq. Being üstə gəlsin participle-dur. Ümumiyyətlə, davam edicilərin hamısında məhçul növündə bu being var. Misal üçün belə bir cümlədir. I am listening to music now. Mən indi musiqi qulaq asıram. Am listening. Am is are üstə gəlsin verb ing. Bu adı məlum növdədir. İndi demək istəyirəm ki, musiqi mənim tərəfimdən dinlənilir. Yenə də music tamamlıq keçdi mübtəda yerinə. Və is being konstruksiyanı gördünüz mü? Listening. Yəni listen feili, qaydalı feil olduğuna görə ona nə artırdıq? Add artırdıq. Və bir şey nəzərinizə çatdırım. Əgər bizim feildən sonra gələn söz önümüz varsa, o itmir, qalır. Yəni to, ondan sonra gəlir, tutaq ki, by me now. Sualda is keçir mübtədadan qabağa, inkarda isə is-dən sonra not işlədilir. Keçək past continuous passive voice, yəni keçmiş davam edicinin məhçul növünə. Bu necə düzəlir? Was, were, üstə gəlsin being, üstə gəlsin participle to. Məsələn, they were discussing this problem at that time yesterday. Onlar dünən bu vaxtı bu problemi müzakirə edirdilər. Yenə də xəbərə baxaraq onun məlum yoxsa məhçul növdə olduğunu biləcəyik. Were discussing məlum növdədir, past continuous-dur. Və diqqətlə quruluşa baxın. Yenə də this problem, yəni cümlənin tamamlığı gəldi, keçdi mübtəda yerinə. Və zamana uyğun da, yəni past continuous-a uyğun da elə onun da məhçul növünün quruluşu qoyuldu. Was being discussed. Discuss qaydalı fiil olduğuna görə ed artırıldı. Sualda was keçəcək mübtədadan qabağa, inkarda isə was-dan sonra not işlədiləcək. Bir qeydimiz var ki, future continuous zamanın məhçul növü yoxdur. Yəni present continuous olacaq, past continuous olacaq, amma future continuous-un məhçul növü olmayacaq. Yaxşı, bəs bu zamanda olan, məsələn, tutaq ki, bizə future continuous-un məlum növündə olan bir cümlə veriblər və bunu məhçul növə çevirmək tələb olunur. O zaman onu adi future simple kimi məhçul növə çevirəcəyik. Keçirik perfectlərə, bitmişlərə. Bitmişlər daha rahatdır. Niyə? Çünki bitmişin məlumu ilə məhçulu çox oxşuyur bir-birinə. Başlayırıq present perfect passive voice-dan, yəni İnki bitmişin məhçul növündən necə düzələcək? Have, has, üstə gəlinsin been, üstə gəlinsin participle to. Ümumiyyətlə, bütün bitmişlərdə bu been olacaq. Sadəcə bu əvvəli fərqli olacaq. Misal üçün belə bir cümləyə baxırıq. They have accepted his invitation. Onlar onun dəvətini qəbul ediblər.
have accepted hansı zamanda? İndiki bitmişdi, düzdürmü? Və məlumdadır təbii ki. Yenə də baxın, tamamlığı, yəni his invitation gəlib keçir mübtəda yerinə və xəbərdə müvafiq dəyişikliklər aparılır. Yəni, olacaq has been accepted. Bir də uşaqlar ən çox nəyi səhv edirlər? Məsələn, onlara məlum növrü cümlə veriləndə, yəni bu cümlə veriləndə, burada have işlədilibsə, elə bilirlər ki, variantda da have götürülməlidir. Xeyr, bizim uzlaşmamız nəyə görədir? Mübtədaya görədir. Yəni, cümlənin tamamlığı, invitation, bura gəlib mübtəda yerində olanda, əgər o mübtəda təkdədirsə, onda xəbər də onunla uzlaşmalıdır və nə olmalıdır? Has olmalıdır. Yəni, ikinci cümləmizin have has olmasının birinci cümləyə aidiyyatı yoxdur. Bax, uzlaşma, yenə deyirəm, özünün mübtədasına görə olacaq. Və diqqətlə baxırıq, məlum növdə been yoxdur, amma məhçul növdə been var. Çünki bunu niyə xüsusi vurğulayıram? Çünki testlərdə bəzən o beeni buraxacaqlar, yəni beeni verməyəcəklər. Onun görə, əgər bizə məhçul növ lazımdırsa, mütləq orada been iştirak eləməlidir. Sualda has keçəcək, yenə də mübtədədən qabağa, inkarda has-dən sonra not işlədiləcək. Past perfect passive voice-ə keçirik. Past perfect passive voice, keçmiş bitmiş davam edici, düzələcək had, üstə gəlsin been, üstə gəlsin participle-u. Gördünüzmü, hamısı bir-birinə oxşayır, sadəcə fərqlənən bir dənə had tərəfi oldu. Yəni, indiki də have has oldu, keçmişdə isə had oldu. Misal üçün, the guard had locked the gates, gözətçi qapıları bağlamışdı. Had locked, keçmiş bitmişdi və the gates tamamlıqdı. Yenə deyirik, tamamlığı harda axtarmaq lazımdır xəbərdən sonra. Tamamlığı gətirdiyi mübtəda yerinə, zamana uyğunda elə öz zamanının məhçul növünü qoyduq. Had been locked. Diqqətlə baxın, məlumla məhçulun fərqi nə oldu? Sadəcə bir dənə been-i olmalıdır. Ona görə deyirəm ki, məhçul növ fərqlidir. Daha doğrusu, bitmiş zamanlar məhçul növü ilə məlum növü bir-birinə oxşuyur. Sualda had keçəcək qabağa, inkarda isə hadn't olacaq. Future perfect passive voice-i keçirik. Future perfect passive voice olacaq shall have və yaxud da ki will have. Üstə gəlsin been, üstə gəlsin participle to. Burada da gördünüzmü? Oxşuyur, sadəcə bir dənə bu tərəf fərqləndi. Məsələn, children will have decorated their rooms by tomorrow. Uşaqlar sabaha kimi otağı bəzəmiş olacaqlar. Active voice-dur. Və sadəcə fərqi nə oldu? Yenə də their room tamamlıq gəldi, keçdi burada mübtəda yerinə. Və bu zamana uyğun, yəni birinci nəyə baxmalıyam? Feilə baxmalıyam. Və o feilində elə öz məhçul növünü qoymalıyam. Bunun üçün də əlbəttə ki, həmin strukturanı əzbər bilməliyəm. Sualda da yenə will keçəcək qabağa və inkarda da olacaq will not, yəni won't. Həmçinin modal feilləri də biz məhçul növdə işlədə bilərik. Və modal feillər, ümumiyyətlə, bütün modal feillərin konstruksiyası eyni olacaq. Necə? Modal feil, yəni can, must, should, may fərqi yoxdur. Üstə gəlinsin be, mütləq bu be olmalıdır. Və üstə gəlinsin participle to. Gördünüzmü, bütün məhçul növlərdə participle to var. Məsələn, deyirəm, I can answer this question. Mən bu suala cavab verə bilərəm. Görürsünüz, adı məlum növdə olan cümlədir. Yenə də this question, yəni tamamlıq keçdi burada mübtəda yerinə. Can, baxın, konstruksiyaya baxın, can qoyduq, be-ni qoyduq və participle to-nu qoyduq. Yəni, answer qaydalı fail olduğuna görə, onda participle to-su necə olacaq? Ed artırılaraq olacaq. Yəni, bu suala cavab verilə bilər mən tərəfindən. Sualında nə oldu? Can qabağa keçdi, inkarda isə can't oldu. Məhçul növə aid bəzi qeydlər keçməmişdən əvvəl mən istəyərdim ki, bunun qısa bir cədvəlini də daha yaxşı mənimsəmək üçün və yada saxlamaq üçün bir cədvələ də təzədən nəzər yetirək. Yəni, bunu screenshot eləyib saxlaya da bilərsiniz, şəkil üzərində də öyrənə bilərsiniz, fərqi yoxdur. Zamanlardır, cədvəlimiz nədir? Zamanlardır, məsələn, present, simple, past, simple, future, simple. Active voice, yəni məlum növ, hansı ki biz bunu zamanlarda keçmişdik. Bir də passive voice, məhçul növ. Bu cədvəli, belə desək, tez-tez baxmaqda və əzbərləməkdə fayda nədədir? Ki, testlərə bizə düşəndə, ki, məsələn, bilirik ki, present simple tutaq ki, misal götürək, feili adi formada görsəm, ya da S formasında görsəm, biləcəm ki, bu present simple-ın məlum növüdür. Tutaq ki, mənə məhçul növ lazımdır. Onda mən variantlardan hansını götürməliyəm?
am written, is written və yaxud da ki are written. Hansı ki bayaq dedik, əmizar sözcəsinin participle to idi. Past simple bir də qısa təkrarlamalısınız. Qayda past simple-da necə olurdu? Qaydalı və qaydasız olurdu. Qaydasız məsələn wrote, qaydalı da nə olacaq? Opened. Amma məchul növ nədir? Was written, were written və yaxud da ki qaydalıdırsa was opened, were opened. Yəni yenə deyirəm, belə bir quruluş görsək, bilirik ki bu məchuldur, amma belə bir quruluş görsək, bilirik ki bu məlumdur. Mütləq strukturaları əzbər öyrənmək lazımdır. Future simple, active voice shall write, will write, amma məchul növü shall be written, will be written. Fərqi gördünüz mü? Yəni hər hansı quruluşu var. Present continuous. Am writing, is writing və yaxud da ki are writing. Yəni biz demişdik, am is üstə gəlsin verb ing. Amma quruluşa baxın. Am is üstə gəlsin being, üstə gəlsin participle to. Past continuous. Yəni də was writing, were writing. Amma məchul növün quruluşuna baxın. Was being written, were being written. Diqqətlə baxdınızsa gördünüz mü? Bütün məchul növlər participle to ilə qurtarır. Bütün məchul növlər. Yəni zamanla fərqi yoxdur. Hamısı participle to ilə qurtarmalıdır. Yəni ing ilə qurtaran ya da adi formada qurtaran bir məchul növ yoxdur. Belə bir konstruksiyanı götürməyin. Future continuous-un məlumu var. Shall be writing, will be writing. Amma bayaq dedik ki, onun məchulu yoxdur. Bitmişlər daha rahatdır. Baxın, bir-birinə oxşayırlar. Have written, məchulda have been written. Yəni sadəcə bir dənə been fərqi var. Və yaxud da ki, has written, məchulda olacaq has been written. Past perfect, keçmiş bitmiş. Məlumu had written, məchulu had been written. Və yaxud da future perfect, gələcək bitmiş. Məlumu shall have written, məchulu shall have been written. Sadəcə bir dənə been fərqi var. Bitmişlər ümumiyyətlə çox rahatdır öyrənmək. Present perfect continuous-un, past perfect continuous-un, ümumiyyətlə perfect continuous-ların məchul növü yoxdur. Məlumda isə zamanda keçmiş deyilsin biz bunu have been writing, has been writing və past perfect continuous-da had been writing. Bir də deyirəm, məchul növün konstruksiyanın hamısının oxşar bir cəhəti, yəni zamanla fərqli olmayaraq bütün zamanla oxşar bir cəhəti o da nədir? Hamısının participle to ilə bitməsidir. Keçirik məchul növə aid bəzi qeydlərdə. Ümumiyyətlə, testlərdə, yəni məchul növə aid testlərdə əlbəttə ki, birinci quruluş soruşulacaq. Yəni, məlum növlü cümləni necə məchul növə çevirmək olar. Amma quruluşdan əlavə bizdən başqa şeylər də tələb olunacaq. Ona görə də məchul növə aid bəzi qeydləri də öyrənməkdə fayda var. Bu da nədir? Birinci qeydimiz. Elə feillər var ki, onlar heç vaxt məchul növdə işlədilmir. Məsələn, happen, take place, occur, baş vermək, arrive, gəlib çatmaq, cost, qiyməti olmaq, appear, peyda olmaq, disappear, qeyb olmaq, come, gəlmək, go, getmək, let, icazə vermək. Əslində, bu feillər çoxdur. Sadəcə, ən çox testlərə düşən və ən çox işlənən feillər bunlardır. Bunlar ümumiyyətlə məchul növdə olmur. Niyə? Tutaq ki, adi bir arrive feilini götürək. Məsələn, gəlib çatmaq. Tutaq ki, mən gəlib çatdım deyirəm, düzdür mü? Mən gəlib çatıldım demirəm və yaxud da qiyməti olmaq. Məsələn, deyirəm, bu qələm tutaq ki, bir manatdır, yəni qiyməti bir manatdır. Demirəm ki, bu qələmin qiyməti bir manat olunur. Və yaxud da come gəlmək. Məsələn, John gəldi deyirəm, John gəlindi demirəm. Ona görə də bu feillər heç vaxt məchul növdə işlədilmir. Məsələn, happen feilini götürək. Niyə happen feilini götürmüşəm? Çünki ən çox testlərdə happen düşür. Ümumiyyətlə, happen harda gördüsə, eyni zamanda bu feilləri harda gördüsə bunu heç vaxt məchul növün konstruksiyasında götürməyin. Məsələn, test veriləcək. Tutaq ki, misal üçün, boyu yanına yazaq bunu. Məsələn, tutaq ki, bir variant happened verəcək. Bir variant happened verəcək, bir variantda happened verəcək. Məsələn, test verilib, testdə nə bilim, last month var və yaxud da ki, ego var. Yəni, past simple-a aid bir zaman zərfi var. Və mən bilirəm ki, burada zaman past simple qoymalıyam, düzdür mü? Tutaq ki, bir variant happened verəcək, bir variantda was happened verəcək. Mən baxacam ki, fərqləndirəcəm. Happened nədir? Past simple-ın məlum növüdür, düzdür mü? Was happened hansıdır? Past simple-ın məchul növüdür. Və mən artıq bu punktu biləndən sonra ki, bu feillər məchul növdə işlədilmir, avtomatik bu variantı çıxacam. Çünki biləcəm ki, happen baş verməkdir. Və o heç vaxt məchul növdə işlədilmir. Və yaxud da is happened, present simple məchul növüdür, işlədilmir. Və yaxud da ki, has been happened,
işlədilmir. Yəni, bax, bu sırf bu feillər məhçul növdə işlədilməyəcək və biz testdən onların ancaq məlum növdə olan strukturasını götürəcəyik. İkinci punktumuz, təbiət hadisələri, təbii hadisələr heç vaxt məhçul növdə işlədilmir. Bu nə deməkdir? Misal üçün, the rain stopped, yağış dayandı. Yəni, yağışın başlaması, dayanması təbii hadisədir, düzdürmü? Yəni, yağış heç kim tərəfindən başladılmır və yaxud ki, dayandırılmır. Onun görə bunları biz heç vaxt məhçul növdə işlədə bilmərik. Məsələn, burada yazılıb, not the rain was stopped. Yəni, belə bir şey olmaz, belə bir quruluşu götürmürük. Çünki onda belə tərcümə olacaq, yağış dayandırıldı. Belə bir şey isə yoxdur, çünki bu təbii hadisədir. Və yaxud da the sun rises, günəş çıxır. Yəni, günəşin çıxmağı da, batmağı da təbii hadisədir. Ona görə, məsələn, günəş, əgər onu məhçul növdə işlədilsəm, is risen. Yəni, günəş qaldırılır kimi tərcümə olunacaq, hansı ki, bu da düzgün deyil. Üçüncü, bir feil ilə işlədilən feillər zahirən məhçul növə oxşasa da, onlar məhçul növ deyillər. Bir feilini keçəndə yəqin bu ifadələri də öyrənmişsiniz, hansı ki, bunlar biri ifadədir. Tutaq ki, be interested in, maraqlanmaq. Be married, evli olmaq. Be pleased, be satisfied, be delighted, məmnun qalmaq. Be shocked, be astonished, be surprised, təəccüblənmək. Yəni, hamısını oxumayacağım. Xüsusən də ümumiyyətlə, bir ifadələr çoxdur. Məsələn, be angry, əsəbi olmaq və yaxud ki, be thirsty, susamaq. Amma bizə sırf be-nin ed ilə, yəni ed ilə qurtaran sözləri lazımdır ki, bunlar xarici görünüşə çox da məhçul növə oxşuyurlar. Ona görə də birinci bu ifadələri, yəni bili ifadələri əzbər öyrənmək lazımdır. Ondan sonra artıq onu fərqləndirmək lazımdır. Misal üçün, bir feil götürürük. Tutaq ki, be shocked, şoka düşmək. Bu adı bili ifadədir, düzdür, burada heç bir məhçulluq yoxdur. Bu bili ifadələr bizə hansı tipli testlərdə lazım olacaq? Məsələn, bizə cümlə veriləcək, daha doğrusu şərtdə deyiləcək ki, məhçul növdə olan cümləni seçin. Və məhçul növdə olan cümləni seçin və bizə cümlələr veriləcək. Məsələn, belə bir cümləyə baxaq. I was shocked when I heard the news. Mən xəbəri eşidəndə şoka düşdüm. Yəni, əslində, bili ifadələrini bilməyən bir şagird çox rahatlıqla bu tələyə düşəcək. Çünki was shocked həqiqətən də xarici görünüşdə məhçul növ oxşur. Düzdürmü? Was verb var və yanında participle to-su var. Amma tərcümə edən və yaxud da bili ifadələri bilən şagird biləcək ki, bu belə tərcümə olunur. Mən xəbəri eşidəndə şoka düşdüm. Şoka düşdüm, yəni şoka salındım yox. Burada heç bir məhçulluq yoxdur. Ona görə yenə deyirəm, bili ifadələri əzbər öyrənmək lazımdır. Çünki bunlar xarici görünüşə məhçul növə oxşasalar da məhçul növ deyil. Ona görə, məsələn, belə tipli bir cümləni gördük, bunu məhçul növ kimi götürmürük. Dördüncü punktumuz, əgər cümlənin sonunda sifət, bunu xüsusi vurğuluyuram, sifət, yəni zərf yox. Çünki zərflə sifətin fərqini bilirsə, yəqin ki, zərflər daha çox ly ilə qurtarır. Sifət, məsələn, soft, məsələn, yumşaq, expensive, bahalı və yaxud da müstəqil halda olan yəlik əvəzlikləri işlənərsə, müstəqil halda olan yəlik əvəzlikləri nədir? Mine, mənimki, his, onunki, hers, onunki, its, onunki, yours, səninki, sizinki, ours, bizimki və theirs, onlarınki. Bunlar gəlirsə, deməli, bu məhçul növ deyil. Birinci sifətə aid olan misalımızı deyək. Məsələn, was the dinner cooked by Anne? Nahar Anna tərəfindən hazırlandı. Bu məhçul növ. Niyə? Diqqətlə baxın. Was were, üstə gəlsin, participle to. Düzdürmü? Yəni, olduğu kimidir. Sadəcə, sual cümləsi olduğuna görə was keçib mübtədadan qabağa. Amma diqqətlə ikinci cümləyə baxın. Was the dinner cooked by Anne tasty? Anna tərəfindən hazırlanan nahar dadlı idi. Buradakı was isə məhçul növün was-u deyil. Bilirsiniz, burada was nəyə aiddir? Bax, buradakı tasty sözünə aiddir. Yəni, dadlı idi. Was burada dadlı sözünə aiddir. Yəni, buradakı cook-da, yəni participle to-ya aid deyil. Onun üçün bu cümlənin tərcüməsi belədir. Anna tərəfindən bişirilmiş nahar dadlı idi. Yəni, belə əgər çətindirsə, sadəcə belə yada saxlayın ki, cümlənin sonunda sifət gələndə bu məhçul növ deyil. Amma sifət gəlmirsə, bu məhçul növdür. Və yaxud da
Are the exercises checked by the teacher? Çalışmalar müəllim tərəfindən yoxlanılır. Yenə am is are, üstə gəlsin, participle to. Yəni are və participle to var. Digər cümləyə baxırıq. Are the exercises checked by teacher yours? Müəllim tərəfindən yoxlanılan çalışmalar səninkidir. Diqqətlə baxın. Are burada artıq məchul növün am is are deyil. Are burada nəyə aiddir? Yours-a aiddir. Yəni səninkidir. Are burada yours-a aid olduğuna görə, yəni check də aid deyil. Onun üçün də biz bunu məchul növ kimi götürmürük. Amma ancaq yenə deyirəm, sifət olmalıdır cümlənin sonunda və yaxud da ki, yəli halda olan, müstəqil halda olan yəli əvəzlikləri. Yəni, bu ikisi olduqda məchul növ olmayacaq. Amma məsələn, zərf olanda əlbəttə ki, ola bilər. Beşinci punktumuz. This, those, this, that, z artikli ilə yanaşı gəldikdə bu məchul növ deyil. Məsələn, are the documents signed by him? İki dənə çox oxşar, bir-birinə oxşar cümlədir. Sadəcə birində z var, birində yoxdur. Are the documents signed by him? Sənədlər onun tərəfindən imzalanır. Are üstə gəlsinlə participle to. Amma diqqətlə bura baxın. Are these documents signed by him? Bu cümlə belə tərcümə olur. Onun tərəfindən imzalanan sənədlər bunlardır. Are burada nəyə aiddir? This-ə aiddir. Yəni bunlardır. Ona görə də this-lə belə yada saxlayın. This-lə z yanaşı gələndə bu məchul növ deyil. Niyə? Çünki are burada artıq this-ə aiddir. Buradakı signed-ə aid deyil. Ona görə də bunu məchul növ kimi götürmürük. Amma bunu məchul növ kimi götürürük. 6-cı punktumuz. Məchul növlü sual cümləli söz sırası ən vacib punktlardan biridir. Çünki çox testlər elə buna aiddir, söz sırasına aiddir. Birinci nə gələcək? Sual sözümüz. Sual sözü dediklə də başa düşürük. Məsələn, by whom, kim tərəfindən və yaxud da ki, who, nöqtələr, by. Yəni, iki formada verə bilərəm. Əgər kim tərəfindən demək istəyirəmsə, məsələn, deyirəm, bu otaq kim tərəfindən bəzədilib? Yəni, belə kim tərəfindən demək istəyirəmsə, ya by whom-dan deyəcəm. Yəni, whom-dursa, by ondan əvvəl olacaq. Ya da who-landırsa, onda by cümlənin sonunda olacaq. İki formada deyə bilərəm. Amma təbii ki, ancaq bu sual sözləri deyil. What da ola bilər, when da ola bilər, fərqi yoxdur. Ümumiyyətlə, birinci sual sözümüz gəlir. Sonra köməkçi feilimiz gəlir. Köməkçi feil dedikdə nə başa düşürük? Məsələn, has, was, is və s. Üçüncü mübtədamız gəlir. Məsələn, the lesson və yaxud da ki, the lessons. Və dördüncü də qalanları. Ümumiyyətlə, yadınızda saxlayın. Bu üçünü bilsəz, sual sözü, köməkçi feil, mübtəda. Yəni, bu üçünü bilsəz, artıq sizin üçün heç bir problem olmayacaq və düzgün formada da bunu deyəcəksiniz. Misal üçün, birinci sözümüz götürək. By whom has the lesson been learned? Bu cümlənin tərcüməsi belədir. Dərs kimin tərəfindən öyrənilib? Has nəyə görə has işlətdik? Çünki bizdə burada lesson sözü təkdə olduğuna görə ona uyğun olaraq da has təkdə oldu. İkinci cümləmizdə isə lessons sözü, lessons cəmdə olduğuna görə ona uyğun olaraq da have oldu. Yəni, çox vaxt uşaqlar nəyi səhv salırlar? Sual cümlələri ilə səhv salırlar ki, who olan yerdə həmişə xəbər təkdə olmalıdır. Amma belə tipli məchul növ cümlələrində who artıq have ilə uzlaşmır. Bax, have buradakı ismə görə uzlaşır. Yəni, əgər cümlənin mübtədası cəmdədirsə, onda have işlədirik. Yox, təkdədirsə, onda has işlədirik. Qeyd dedik, by whom və yaxud ki, whom nöqtələr by hər kisi kimin tərəfindən deməkdir. Bunu qeyd etdik. Növbəti punktumuz. Əgər testdə, şərtdə, which sentences can't be changed into passive? Baxın, bu şərti olduğu kimi yazmışam. Çünki testin şərtləri belə olacaq. Which sentences can't be changed into passive deyilirsə, yəni bu nə deməkdir? Hansı cümlələr can't be, xüsusən də bu can't be-ni xüsusi vurğulamaq istəyirəm və adətən də onu qara hərflə verirlər. Can't be changed into passive voice deyilirsə, bu zaman bizdən tamamlığı olmayan cümlələri seçməliyik. Çünki tamamlığı olmayan cümlələri məchul növə çevirmək olmur. Yadınızda isə məchul növün quruluşlarından bir-bir deyəndə biz dedik ki, tamamlıq keçir önə mübtəda yerinə, düzdürmü?
Amma əgər bir cümlənin tamamlığı yoxdursa, demək ki, onu artıq məchul növədə çevirmək olmaz. Ona görə də bizdə şərtdə belə bir şey istəyəndə ki, hansı cümlələri çevirmək olmur məchul növünə, biz tamamlığı olmayan cümlələri seçməliyik. Tamamlığı olmayan cümlələr hansılardır? Ümumiyyətlə, yadda saxlayın ki, itlə başlayan cümlələrin heç vaxt tamamlığı olmur. Yəni, ən rahatı budur. Gördünüz ki, cümlə itlə başlayır. Dərhal, yenə deyirəm, bax, şərtimiz bunu istəyirsə bizdən, dərhal belə tipli cümlələr götürməliyik. Məsələn, it happened last night. Bu, keçən axşam baş verdi. Diqqətlə baxın, happened faildir, düzdürmü? Biz demişdik, tamamlığı harda axtarmaq lazımdır? Faildən sonra. Faildən sonra nə gəldi? Birbaşa zaman zərfi. Last night. Nə vaxt? Keçən axşam. Yəni, bu cümlənin tamamlığı yoxdur. Belə deyə bilərsiniz. Və yaxud da ki, rahat olaraq gördünüz ki, itlə başlayır. Demək ki, onsuz da bu cümlənin tamamlığı olmayacaq. Və yaxud da zeri zera ilə başlayan cümlələrin tamamlığı olmur. Zeri zera nə deməkdir? Var-vardır deməkdir. Düzdürmü? Biz də bu quruluşu keçəndə demişdik, birinci zeri zera gəlir, sonra mübtədə, sonra da yer zərfliyi. Yəni, bu cümlələrin ümumiyyətlə tamamlığı olmur. Məsələn, bu cümləmizə baxaq. There is a signed document on the table. Stolun üstündə imzalanmış sənəd var. Zeriz gəldi, sonra təyin signed gəldi, sonra da mübtəda gəldi, sonra da yer zərfi. Qeyd tamamlıq feildən sonra gəlir. Əgər feildən sonra kimə kimi nəyin sonuna cavab verən söz gəlmirsə, deməli bu cümlənin tamamlığı yoxdur. Misal üçün belə bir şeyə baxaq. Abbas appeared around the corner. Məsələn, sizə belə bir cümlə veriblər. Sizə belə bir cümlə veriblər və deyirlər ki, məsələn, bu məchul növü çevirmək olar mı, olmaz mı? Birinci nəyə baxmalıyam? Tamamlığı tapmalıyam, düzdürmü? Çünki məchula çevirmək üçün tamamlıq olmalıdır. Tamamlığı harda axtarmalıydım? Feildən sonra gələn sözdə. Feilim appeared-dir, yəni meydana gəlmək. Appeared-dan sonra nə gəlib? Round the corner, küncdə. Harada? Küncdə. Yəni, burada kimə kimi və yaxud ki, nəyi nəyi sualına cavab verən bir söz yoxdur. Demək ki, bu cümlənin tamamlığı yoxdur. Yox, əgər testdə which sentences can be changed deyirsə, baxın, testin şərtini ona görə diqqətlə oxumaq lazımdır ki, sadəcə bir inkarlıq və yaxud da ki, təsdiq o testin mahiyyətini tamamilə dəyişir. Əgər which sentences can be changed deyirsə, bu deməkdir ki, məchul növə çevrilə bilən cümlə götürmək lazımdır. Yəni, o da hansı olacaq? Təbii ki, tamamlığı olan cümlələr olacaq. Misal üçün, belə bir cümlə verilib bizə. Alice used new words correctly. Alice mübtədadır. Used xəbərdir. New təyindir. Düzdür, amma ondan sonra tamamlıq gəlib. Words correctly də zərfdir. Alice yeni sözləri düzgün şəkildə işlətdi. Yenə də biz cümlə veriləndə tamamlığı hardan axtarmalıyıq? Xəbərdən sonra. Xəbərdən sonra yeni sözlər gəldi. New words. Alice istifadə etdi. Nəyi? Yeni sözləri. Demək ki, nəyi sonuna cavab verir? Düzdürmü? Demək ki, bu nədir? Tamamlıqdır. Deməli, bunu məchul növə çevirmək olar. Ona görə də əgər şərtimiz, yenə deyirəm, testin şərtini diqqətlə oxumaq lazımdır. Şərtimiz can deyirsə, yəni məchul növə çevirmək olar deyirsə, onda tamamlığı olan cümlə götürmək lazımdır. Keçirik 9-cu punktumuza. Əgər feildən sonra sözün gəlirsə, sizin də bunu demişdik bayaq, at, on, to və s. gəlirsə, bu mütləq məchul növdə də işlədilməlidir və feildən sonra gəlməlidir. Məsələn, we sent for the doctor. Biz həkimin dalınca adam göndərdik. Burada sentdən sonra for işlənib, düzdürmü? Yəni, məchul növə çevriləndə bu for itməməlidir, qalmalıdır. Yenə də baxın, cümlənin tamamlığı doctor gəldi, keçdi mübtəda yerinə. Sonra xəbərə uyğun olaraq məchul növ qoyuldu və baxın, for itmədi. For yanında gəldi. Ondan sonra da we-ni, yəni cümlənin mübtədasını by as-a çevirdik. Və yaxud da everybody laughs at him. Hər kəs ona gülür. Adı məlum növdədir. Laugh-dan sonra nə gəlir? At gəlir. Yəni bu məchul növdə itmir. Him cümlənin tamamlığı gəlir mübtəda yerinə. Laughs present simple olduğuna görə elə present simple-da məchul növü qoyulur. Və gördünüz mü? At itmir. Yəni, düz bu xırda bir şeydir, amma çox vacib bir şeydir. Bu da testlərə düşür.